Əziz dostlar, uzun müddətdir bu Azərbaycanda idarə olunan avtomobillərin bu popkorn, xor-xor məsələləri gündəmdədir və biz bunu qayda pozuntusu kimi qəbul edirik. Artıq bəzi istehsalçılar avtomobilin yəni istehsal prosesində bu məsələni həll edir. Yəni avtomobilin üzərində popkorn da var, xor-xor da var və onlardan biri də Haval H6 GT modelidir. Və bu idman üsullu avtomobildir. Zərbəli, ver gəlsin. Kürs. Yəni bu maşın hələ salondadır. Salafanı da üstündədir. Amma belə səslər də çıxır. Və bu yaxınlarda biz Nissanın da bir modelində vətəndaşların müraciəti əsasında məlumat aldıq ki, belə bir sistem quraşdırılır. Düzü inanmadıq ki, yəni İstehsalçı zavod bunu niyə quraşdırsın? Yəni, burada bir nə vacib bir element var. Amma görünür ki, sport üsulunda olan avtomobillərdə belə deyək də, sifarişlər ola bilsin. Çox olub ki, bu zavod da bunu bu formada istehsal edir. Amma biz bunun qanunvericilik tərəfinə baxmalıyıq. Azərbaycan qanunvericiliyi səs desibeli məsələsinə nə deyir? Biz illər öncə 85 desibeli qəbul etmişdik. Bir neçə ildir yol polisi bizim də hələ tapıb ortaya çıxara bilmədiyimiz bir sənədə istinad edir ki, Azərbaycanda standart 74 desibeldir. Normanı aşmırsa, deməli, bu maşını elə bu vəziyyətdə də sürmək olar. Və, əziz dostlar, Haval H6 GT modeli, yəni idman üsulunda yığılmış bir modeldir və bu avtomobilin də çox maraqlı qiyməti var. 53.900 manat endirimdədir və üstünlükləri tam ötürücü qutuya malik olmasından ibarətdir. Təkərlər də görürsünüz, Michelin təkərlər var. Digər detalları barədə də Haval avtosalonuna müraciət edib Babək prospektində suallarınızı buradakı əməkdaşlardan cavab şəklində ala bilərsiniz. Yəni, suallarınızı ünvanlayacaqsınız, sizə burada əməkdaşlar cavab verəcəklər. Baxaq görək bu avtomobilin sonrakı aqibəti necə olacaq. Mən ümid edirəm ki, bu səs normativlərə uyğun gələcək. Çünki o qədər də gür bir səs deyil. Bir də yoxlayaq. Yəni, qapalı yerdə belədirsə, açıq yerdə ümumiyyətlə mənə elə gəlir ki, normaldır. Bunu qəbul etmək olar.